Qənimət bəy, boşuna demirlər ki, məğlubiyyət hər zaman yetimdir. Qələbənin sahibləri, atası, anası çox olur. İndi Rusiya məğlubiyyətə doğru gedir. Ona görə də hər kəs qaçır. Məsuliyyətdən yayınmaq istəyir. Mərkəzdən qaçma qüvvələri artır. Putinin həm daxildəki, Rusiya daxilindəki komandası çökür. Bir-biri ilə vuruşur. Mübarizə aparır. Məsuliyyəti bir-birinin üzərinə atır. Həm də o ətrafındakı, sizin də dediyiniz kimi, MDB, Kollektiv Təhlükəsizlik Müqavilə Təşkilatı, Avrasiya İqtisadi Birliyi şəklindəki mini imperiya qurmuşdu ətrafında. Əsasən Orta Asiya, Belarus və Cənubi Qafqaz Respublikaları, Gürcüstansız daxil idi həmin bu mini imperiya. İndi həmin imperiya da dağılır artıq. Əvvəlcə bir neçə kəlmə Rusiyanın özünün daxilindəki Putinin komandası haqqında əlavə eləmək istəyirəm mən. Bəli, birinci dəfədir ki, Putinin komandası açıq bir-birini ittiham edir. Oliqarx Priqojin, Çeçenistanın rəhbəri Kadrov, çox açıq şəkildə Müdafiə Naziri Şoyğunu və Baş Qərargah rəisi Gerasimovu hədəf götürüb. Onu aşağılayırlar. Eləcə də digər ordu komandirlərini çox aşağılayırlar. Onların paqonlarının sökülməsini tələb edirlər. Bir çox başqa kəşfiyyatla bağlı olan, FSB ilə bağlı olan ictimai siyasi fəallar, hansı ki, Putincidirlər, güya Putinin tərəfdarıdırlar, onlar da çox açıq şəkildə ordu rəhbərliyini vururlar. Və faktiki, Rusiyanın establishmenti, o siyasi elitası belə qəbul edir ki, General Suvorikinin Ukrayna döyüşlərinə baş komandan təyin edilməsi de facto Şoygu və Gerasimovu oyundan kənara saldı. Yəni birinci dəfədir ki, Putinin komandasında ən üst səviyyədə olan yüksək vəzifəli şəxslər bir-birini açıq təhqir edirlər. Bunun özü həmin o məğlubiyyətin ilk göyərçinləridir. Əgər o məğlubiyyət qapının arxasında olmasaydı, belə yaxınlıqda olmasaydı, o adamlar risk eləyib Putinin huzurunda bu şəkildə bir-birini təhqir eləməzdilər. Ona görə də birinci bunu vurğulayaq ki, bu MDB, Kollektiv Təhlükəsizlik Müqavilə Təşkilatındakı mərkəzdən qaçma özü də ilhamlanıb birbaşa Kremldəki həmin o neqativ prosesdən. Artıq Putini hər şeyi bilən, görən, nəyi nə vaxt eləyəcəyini bilən adam saymırlar. Artıq müharibədəki məğlubiyyətə görə məsuliyyət daşıyacaq adamı tapmağa çalışırlar. O günah keçisi kimin üzərinə atsınlar? Hələlik Putin əsas kürsüdə oturub deyə şəxsən onu ittiham eləməyə heç kim cəsarət eləmir. Ona görə də başlayıblar Şoygu və Gerasimovdan. Amma aydın məsələdir ki, müharibəni Putin başlayıb, bu siyasəti Putin aparır. Bunu hər kəs bilir və ona görə də məğlubiyyət labüd olduqca, o gəmi batmağa başladıqca hər kəs o gəmini tərk eləyəcək. İndi isə bu Orta Asiyada baş verən çox maraqlı proseslər barədə sizin bu vacib sualınız haqqında danışmaq istəyirəm. Əvvəlcə xatırlayaq ki, kollektiv təhlükəsizlik müqaviləsindəki o mərkəzdən qaçmanı, dağılışma havasını birinci anons elədi Ermənistanın baş naziri Paşinyan. O bəyan elədi ki, fevral ayı çox güman ki, biz artıq kollektiv təhlükəsizlik müqaviləsini çıxacağıq, oranı tərk eləyəcəyik. Sonra Putin gəldi, deməli, MDB sammitini keçirmək üçün Orta Asiyaya və Orta Asiyada bu sammiti keçirən zaman orada görünməmiş hadisə baş verdi. Tacikistanın indiyə qədər hər kəsin, daxili və beynəlxalq ekspertlərin Rusiyaya ən loyal hesab elədiyi İki ölkədən biri, yəni hamı fikirləşirdi ki, yəqin ki Rusiyanı ən sonda tərk etməyəcək iki ölkə varsa, biri Belarus olacaq, biri Tacikistan olacaq. Həmin Tacikistanın prezidenti İmamoğlu Rəhman çox sərt şəkildə Putinin iştirakı ilə publik çıxışında Rusiyanı ittiham elədi. Açıq-aşkar dedi ki, bizə hörmət qoyulmur. Və dedi ki, elə bu siyasət, milli respublikalara hörmətsizlik siyasəti, onları saymamaq siyasəti SSR-ini də dağıdıb. Dalını demədi, amma belə çıxdı ki, yəni indi sizin bu birliyinizdə o dağıdacaq. Bizə hörmət qoyulmur. Üsyan elədi adam. Və bu çox görünməmiş bir hadisə idi. Ən loyal müttəfiqi belə Putinə qarşı artıq mübarizə bayrağı qaldırmışdı. Amma bu ilk deyildi. Ondan əvvəl Orta Asiyada nələr baş vermişdi? Mənə elə gəlir ki, birinci təşəbbüs Tokayevdən gəlirdi. Tokayev ki, vaxtilə Putinin şəxsən iştirakı ilə
gözünün karşısında həmin o Donetsk, Lugansk, Qondarma Respublikalarını kvazi, uydurma dövlətlər adlandırıb bəyan elədi ki, biz heç vaxt onları tanımayacağıq. Bu artıq meydan oxumaq idi. Ondan sonra da Qazaxıstanda bir sıra çox mühüm hadisələr baş verdi. Bizim izləyicilərimizin çoxu xəbəri var bundan. Hətta Qazaxıstanda Avrasiya İttifaqından çıxmaq belə müzakirə olunmağa başladı. Çox ciddi şəkildə Qazaxıstan artıq o qərb sanksiyalarına düşməmək üçün bütün iqtisadi fəaliyyətini, ticari fəaliyyətini Avropa Birliyi və ABŞ-la razılaşdıracağını bəyan elədi. Və münasibətlər ora qədər gəlib çıxdı ki, gərginləşmə, hətta Qazax neftinin dünya bazarına çıxarılmasına Rusiya mane oldu. Amma sonradan geri çəkildi, məhkəmə qərarını saxladılar, ləğv elədilər və hələlik Qazaxıstan neftinin dünya bazarına Rusiya üzərindən çıxarılması təmin edilib. Amma Tokayev artıq işçi qrup yaradıb Nazirlər Kabinetində və Azərbaycanın üzərindən dünya bazarına Qazax neftini çıxarmaqla bağlı təcili işə başlayıb. Yəni Qazaxıstanla Rusiya arasında gərginlik birinci başladı bu savaşda. Ardınca Qırğızistan çox ciddi sürprizlər elədi Putinə. Yəqin ki, hamı görüb vaxtı ilə Rusiyanın o belə deyək güclü zamanlarında bu birbaşa Vladimir Putinin şəxsi jestləri idi ki, protokolda nüfuzlu dövlət başçılarını ləngitməklə özünün üstünlüyünü nümayiş etdirirdi. Sonradan biz gördük ki, vaxtı ilə deməli Türkiyə prezidenti də elə bir məqam oldu ki, onu gözlətdirdi və əvvəlki sayğısızlığın əvəzini çıxdı. Amma bu dəfə isə gözləmədiyi yerdən Qırğızıstanın prezidenti Caparov onu gözlətdi və bunun təsadüfi olmadığı onunla ortaya çıxdı ki, Caparov nə Peterburqda hara ki İlham Əliyevlə Paşinyan da tələsik getmişdilər Praqa sammitindən sonra özlərini çatdırmışdılar Putinin qeyri-rəsmi olaraq ad günü münasibəti ilə, yubiley ilə keçirilən tədbirə. Orada Caparov getmədi. Sonra da Caparov öz ölkəsində kollektiv təhlükəsizlik müqaviləsinin öncədən planlaşdırdığı hərbi təlimləri də ləğv elədi. Sonra Tacikistana keçirildi hərbi təlimlər, orada getməkdən imtina elədi. Baxın, ardıcıl addımlara baxın. Bu da Qırğızıstanın rəhbərinin jestləridir. Qazaxıstanı danışdıq, Qırğızıstanı danışdıq, Tacikistanla bəlli məsələ. İndi Özbəkistanda baş verənlərdən bir neçə kəlmə deyim sizə. Rusiyanın mühafizəkar, şovonist, Putinçi mətbuatının əsas hədəflərindən biri də son günlərdə Özbəkistan prezidenti Mirziyayevdir. Deməli, Özbəkistanın dövlət müstəqilliyi günündə Mirziyayev çox ciddi bir istiqlalçı bir çıxış edib və 100 il ərzində Özbək xalqının İstiqlal mübarizəsi aparmasından danışıb, yer gəlmişkən, kontrasta baxın ki, əsl istiqlal savaşının getdiyi Azərbaycanda hazırki dövlət başçısı bir heç sayır. Bugünkü dövlət müstəqilliyi gününü də bir heç sayır. Mən fürsətdən istifadə edib, hörmətli izləyicilərimizi bugün münasibəti ilə təbrik edirəm. Amma bu günü İlham Əliyev məqsədli siyasəti ilə gündəmdən çıxarıb, çox təəssüf ki, xalqımızın da görünür qayğılar, dövlət siyasəti, hərəsi bir tərəfdən dövlət müstəqilliyi ilə bağlı hal-hazırda bu bayram çox yüksək səviyyədə qeyd olunmur. Baxın, indi burada Azərbaycanda edilməli olan çıxış Özbəkistanda edilib. Özbəkistanın prezidenti Özbək xalqının istiqlal savaşı üçün apardığı 100 illik mübarizədən danışıb, həmin o basmaçı hərəkatının bizim Sovet tarixindən çoxumuzun tanış olduğumuz anti-Sovet, Orta Asiyada Sovetlərin işğalçı siyasətinə direniş göstərən, xalqın müqavimət hərəkatı olan həmin o basmaçı hərəkatını öyüb, onların liderlərini qəhrəman elan edib, həmin o basmaçı hərəkatında Özbəkistanın 13 min nəfər layiqli övladının istiqlal mübarizəsinin qurbanı olduğunu, həyatını itirdiyini, daha 100 min nəfərin həbs edildiyindən danışıb və indi bir müddətdir ki, Rusiyanın mühafizəkar, şovonist mətbuatının əsas hədəfidir Özbəkistanın da prezidenti. İndi baxın görün, nə qaldı bəs ortalıqda? Kim qalmışdı ki, Putinin Rusiyanın ətrafında Ukrayna ilə zatən düşməndilər. Gürcüstan ayrılıb bu prosesdən. Pribaltika çoxdan artıq Avropadır. Ermənistan da çıxıb gedir. Orta Asiyada aralanır.
Türkmenistan müəyyən prosesdə iştirak eləsə də neytrallıq seçib, indi onun siyasi quruluşu başqa mövzu, amma hər halda birbaşa Rusiyanın orbitində deyil, neytraldır. Qazaxıstan gedir, Qırğızıstan gedir, Özbəkistan müstəqilləşir, Tacikistan meydan oxuyur. Kim qaldı? Çox təəssüf. Belarus və Azərbaycan. Çox təəssüf ki, biz deməli hamının tərk elədiyi Putin Rusiyasının indi kənardan baxanda iki etibarlı müttəfiq görünür Putinin hal-hazırda. Biri Lukaşenkodur, biri İlham Əliyevdir. Məhz bu iki dövlət başçısı sonuna qədər Putini dəstəkləməkdə qərarlı görünür. Amma əslində isə Rusiya heç zaman olmadığı qədər təcrid olunub. Mən qısaca xatırladıram ki, bir neçə gün bundan qabaq BMT baş məclisindəki xüsusi ki qətnamə qəbul olundu Rusiya əleyhinə, Ukraynanın ərazi bütövlüyünü dəstəkləyən 143 ölkə bir mənalı şəkildə Ukraynaya dəstək verdi, Rusiyaya jest çəkdi. Orada Rusiyanı özündən başqa 4-cə dövlət müdafiə elədi bir mənalı şəkildə. Onun ikisi Rusiyanın işğalı altında olan ölkələrdir. Suriya indi dövlət deyil ki, Rusiyanın işğalı altındadır. Belarus, o da Rusiyanın işğalı altındadır. Şimali Koreya, Allah heç kimə elə bir müttəfiq nəsib eləməsin, tam təcrid olunmuş, yerdə qalmış, heç bir dünya prosesinə təsiri olmayan bir ölkədir. Hə, bir də uzaq Nikaragua, hansı ki dünya siyasətinə hər hansı bir ciddi təsiri yoxdur. Bu cür təcrid olunub Rusiya, indi keçmiş sovet məkanında da o mini imperiyası da dağılır, həmçə belə olur da, çox yemək adamı az yeməkdən də qoyur. Mini bir imperiyaları var idi. İstədilər böyük bir imperiya yaratsınlar. Bütün bu iş nəyin üstündə başladı ki? Güya SSR-nin yaranmasının 100 illiyinə, bu il SSR-nin yaranmasının 100 illiyi tamam olurdu. Güya Putin o dövrə qədər artıq SSR 2 şərti adı altında bir layihəni başa vuracaqdı. Ukraynada onların belə deyək ki planları daşa dəydi. Və Ukrayna xalqı öz mübarizəsi ilə bütün keçmiş sovet xalqlarını həmin o SSR 2 layihəsindən xilas elədi. Və bu günləri əgər Orta Asiya liderləri də özlərində cəsarət tapıb artıq Rusiyaya qarşı mövqe bildirməkdən çəkinmirlərsə, bugün artıq məsələn Qırğızıstan nəinki bayraqdarlarla, hətta akıncı ilə silahlanıbsa, artıq bu ona görədir ki, onların hamısının qorxusu çıxdı Rusiyanın Ukraynadakı məğlubiyyətinin nəticəsində. Ona görə də çox böyük bir qlobal bir prosesdən söhbət gedir. Təsadüfü deyil ki, bizim xalqımız da çox diqqətlə bu prosesi izləyir və qətiyyən təsadüfü deyil ki, biz də bu barədə ətraflı danışırıq. Çünki bunu açıq demək lazımdır. Bu günə qədər hələ kimsə başa düşməyibsə, onlar üçün bir daha bunun altını cızıram. Azərbaycan da daxil olmaqla keçmiş Sovet Respublikalarının taleyi Ukrayna-Rusiya savaşında müəyyənləşir. Əgər Ukraynanı ram eləyə bilsəydi Rusiya, oranı işğal eləyə bilsəydi, təsəvvür eləyin, bizlər müstəqilliyimizi ikinci dəfə itirməli olacaqdıq. Cəmisi bu savaşdan, Ukraynaya qarşı savaşdan iki gün öncə Azərbaycan dövlət başçısı İlham Əliyevlə Putin bircə bir müttəfiqlik haqqında bəyanat imzalamışdı. O bəyanatla Rusiya ordusunun Azərbaycana qayıdışına hüquqi mexanizmlər yaradılırdı. Bax, indi mən sizdən soruşuram, o bəzi çox az sayda 3-5 hər 100 adamdan adam qalıb ki, düşünür ki, niyə görə bu xüsusilə də Azərbaycan müxalifəti, YouTube kanalları, çox fikir verirlər bu Rusiya-Ukrayna savaşına, o adamlara müraciət edirəm. Əgər Rusiya, Kiyevi, Ukraynanı işğal eləyə bilsəydi və bizim də hüquqi olaraq artıq İlham Əliyev tərəfindən imzalanmış ki, bəyanat var idi ki, hansı ki Rusiya ordusunun Azərbaycana geniş mənada qayıdışına, təkcə Qarabağa yox, hər yerə qayıdışına yaşıl ışıq yandırırdı. Elə bir bəyanat da, hüquqi sənət də var idi. Ondan sonra bizim müstəqilliyimizin taleyi necə olacaqdı? Rusiya qayıtmazdı mı bura? Ukraynanın qarşısında dura bilmədiyi qüvvənin qarşısına kim çıxacaqdı? Çox çətin olacaqdı. Təzə 20 yanvarlar yaşamalı olardıq biz. Təzə bir istiqlal savaşı yaşamalı olardıq biz. İndi isə əksinə nə baş verir? Rusiyanın imperiya siyasəti Ukraynada daşa dəyir. Və təkcə Azərbaycanın istiqlaliyyəti təmin olunmur burada. Hətta Tacikistanın, Qırğızistanın, Özbəkistanın, Qazaxıstanın da istiqlaliyyəti həll olunur burada.